Tarixdə baş verən bütün hadisələrin iştirakçısı və törədicisi xalq olsa da, bu hadisələri həmin ərazidə o millətin bugünündən, o xalqın bugünündən gələcəyinə aparan, istiqamətləndirən həmin xalqın siyasi liderləri olur, öndərləri olur. Əslində elə tarixi də yazan da bu şəxsiyyətlər olur. 230 il cəmi müddətdən əvvəl müstəmləkəçiliyin və quldarlığın hökm sürdüyü Amerika Birləşmiş Ştatları ərazisində bugünkü sivil ABŞ dövlətinin yaradıcısı və onu dünyada nümunə olacaq insan hüquqlarını müdafiə eləyən, güclü bir müasir dövlətə istiqamətləndirən George Washington'un həyatı, yaradıcılığı daim diqqət mərkəzində olub və siyasətçilər arasında böyük marağa səbəb olub. George Washington 1732-ci ildə Virginia ştatında plantator ailəsində dünyaya göz açmışdır. Hələ 11 yaşında olanda o öz atasını itirir və təhsilini ev şəraitində almaq məcburiyyətində qalır. Hələ kiçik yaşlarından valideyn himayəsindən məhrum olan George Washington öz həyatının bugünü və gələcəyi haqqında düşünməli olur. Ona görə də müəyyən əmək fəaliyyətindən məşğul olmaq məcburiyyətində qalır. 17 yaşında olanda Virginiyalı Lord Fairfax'ın ekspedisiyalarında iştirak eləyir və 1752-ci ildə fransızlara, fransız müstəmləkəçilərinə və hindulara qarşı mübarizələrdə döyüşçü kimi, hərbiçi kimi öz biliyini artırır və hünərləri göstərir. 1758-ci ildə Fairfax'ın ikinci ekspedisiyası zamanı George Washington və onun yoldaşları əsir düşürlər. George Washington'un çevikliyi və hərbi bilikləri yiyələnməsi nəticəsində, yəni məlumat olduğuna görə, onun hünəri nəticəsində o özünü və ekspedisiyanın digər üzvlərini əsirlikdən xilas edə bilir. Məhz bu şücaətinə görə ona Konqres tərəfindən polkovnik rütbəsi verilir. 1758-ci ildə George Washington elə polkovnik rütbəsi ilə də istefaya çıxır və bundan sonra öz fəaliyyətini siyasi istiqamətə yönəldir və yerli Virginiyanın qanunvericilik orqanına seçilməklə bərabər birinci kontinental konqresə, ki hansı ki yerli müstəmləkələrin hüquqlarını müdafiə edirdi, bu konqresə nümayəndə seçilir. George Washington 1769-cu ildə Konqresə bir bəyannamə təqdim edir. Həmin bəyannamədə onun məqsədi koloniyaların iqtisadi və siyasi hüquqlarını müdafiə idi. Və əsas istiqamət iqtisadi fikirlər olsa da, orada koloniyalarda insan hüquqlarının müəyyən qədər müdafiə edilməsi məsələsi də qoyulmuşdu. O izah eləyirdi ki, vergi qanunları krallıq tərəfindən deyil, yerli qanunverici orqanlar tərəfindən müəyyən edilməlidir və həmin vergilərdən gələn gəlirlər müstəmləkələrin öz xeyrinə sərf olunmalıdır. Əlbəttə, bu Britaniya müstəmləkəçilərini qani eləmədiyinə görə onun bu təklifi qəbul edilmədi. Lakin bütün ətrafında və kontinental konqresdə, yerli qanunverici orqanında, ümumiyyətlə cəmiyyət arasında onun özünə məxsus hələ gənclik illərindən bir nüfuzu, bir imici var idi. Bu, onun klassik danışıq manerasına yiyələnməsində, hisslərini ağlına, iradəsinə, məntiqinə tabi etməyi bacarmasında və fikirlərində həmişə keçmişlə gələcəyin vəhdət halında birləşdirilməsində özünü göstərirdi. Hələ bunlar da bütün bir yerdə cəmləşərək onun bir şəxsiyyət kimi formalaşmasına, bir şəxsiyyət kimi diqqətdə olmasına təsir göstərirdi. George Washington'un Amerika ərazisində qurduğu işləri,
gördüyü işlər və ümumiyyətlə bugünkü Amerika Birləşmiş Ştatları devlətinin yaradılmasındakı xidmətlərini tam aydınlaşdırmaq üçün 18-ci əsrdə Amerika ərazisindəki iqtisadi siyasi vəziyyətlərə bir qədər nəzər yetirmək lazımdır. 18-ci əsrdə bəllidir ki, bilinir ki, İngilis müstəmləkəçiləri, Fransız və İspan müstəmləkəçilərini o ərazidən vurub çıxartmışdılar. Artıq bütün demək olar ki, Amerika ərazisi, Şimali Amerika mərkəzində olmaqla bərabər, diqqətin mərkəzində olmaqla bərabər, Britaniya krallığının tabiçiliyində idi. Bütün qanunlar, fərmanlar kral tərəfindən verilirdi və ölkənin koloniyaları kralın tərəfindən təyin olunmuş qubernatorlar tərəfindən idarə olunurdu. Və bir-birinin ardınca verilən qanunlar yerli xalqı, müstəmləkə əhalisini çətin vəziyyətə, çətin iqtisadi duruma salırdı. Ordu haqqında, torpaq haqqında, mənzil adi qanunları və bütün bu qanunlar müstəmləkə qanunlarının tələblərinə uyğun olaraq yerli əhalinin istismarına, onlardan imkan daxilində çox gəlir əldə etməyə yönəldilmişdi. Və bu da təbiidir ki, yerli əhalini narazı salırdı və ölkədə narazılıqlar Britaniya krallığına, Britaniya hökmranlığına, müstəmləkəçiliyinə qarşı etirazları get-gedə artırırdı. Elə buna görə də Bostonda, demək, Bostonda və digər şəhərlərdə, Filadelfiyada Azadlıq Oğulları adlı cəmiyyət yaranmışdı. Bu cəmiyyət əsas cəmiyyətin əsas istiqaməti müstəmləkəçiliyə qarşı etiraz və mübarizə xətti idi. Bu dövrdə George Washington, Jefferson və yerli intellektuallar, yerli siyasətçilərin birincisi daxil olmaqla Amerika ərazisində ingilis mallarını boykot etmək kampaniyası başlamışdılar. Və bu boykot kampaniyası özünün ən kəskin və parlaq şəklini tarixə, Amerika tarixinə Boston çay dəstgahı kimi düşmüş Boston hadisəsi ilə daha qabarıq şəkildə özünü göstərdi və Boston hadisələri hər iki tərəfin, həm Britaniya müstəmləkəçilərinin, həm də yerli əhalinin, Washington fikirli insanların mübarizəsini kəskin şəkildə aydınlaşdırdı. Bu nədən ibarət idi? Demək, İngilis, daha doğrusu Britaniya müstəmləkəçiləri yerli inkişafı, yerli ticarəti, yerli istehsalın qarşısını almaq üçün çalışırdılar ki, həmin müstəmləkələr bir xam mal bazarı, bir mənfəət mənbəyi kimi qalsın. Ona görə də yerli istehsala, yerli ticarətin inkişafının qarşısını alırdılar. 1773-cü ildə Boston limanına Britaniya şirkətlərinə məxsus Ost India şirkətinin 3 çay yüklənmiş gəmisi yan aldı. Məqsəd bundan ibarət idi ki, həmin çayı müəyyən aşağı qiymətlərə, güzəşlərlə əhaliyə satmaq və bununla da yerli ticarətin inkişafının qarşısını almaq və yerli gəlirlərə imkan verməmək. Bax, bu hadisədə Azadlıq Oğulları Cəmiyyəti və yerli əhali, boykot kampaniyasının üzvləri, demək, açıq münaqişəyə girdilər və gəmlərə doluşaraq, gəmlərdə olan bütün çayı dənizə tökməklə, demək, Ost India şirkətinə küllü miqdarda ziyan verdilər. Bundan hiddətlənmiş Britaniya nümayəndəlikləri, qubernatoru və əskərləri Bostonda cəza tədbirlərinə keçdilər və qanlı bir hadisələr baş verdi. Elə bu vaxt Continental Kongres yığılaraq, yəni yerli əhalinin, müstəmləkələrin hüquqlarını müdafiə edən nümayəndə heyəti yığılaraq Bostonda, demək, ingilislərə, yəni Britaniya müstəmləkəçilərinə öz etirazlarını açıq şəkildə bildirdilər və məsələ silahlı münaqişə həddinə gəlib çatdı. Belə bir vaxtda bu hadisələri bilmək ona görə lazımdır ki, bu dövrdə George Washingtonun hələ siyasi əqidə mübarizə xətti tamlığı ilə aydınlaşmamışdı. O, həmin hadisələr gərginlik yaşanıldığı bir dövrdə, ölkə arasında gərginlik olduğu bir dövrdə
Britanya qoşunlarında qulluq eləyən Mackenzie adlı bir kapitan dostuna yazırdı ki, mən inana bilmirəm ki, Şimali Amerikanın ərazisində elə bir düşüncəli insan olsun ki, o Britaniyadan ayrılıb, Britaniya müstəmləkəçiliyindən, yəni Britaniyadan ayrılıb, azadlıq, azad bir devlət qurmaq fikirlərinə gəlsin. Lakin Britaniya əskərlərinin Bostonda törətdikləri qanlı hadisələr və gördükləri çox insanlığı təhqir edici hadisələr George Washington'un fikirlərində demək olar ki, köklü bir dəyişiklik yaratdı. Kongres yığılaraq, Kontinental Kongres 1775-ci ildə yığılaraq silahlı üsyan fikrini ortaya attı və bir səslə bu qərara gəlindi ki, İngiliz müstəmləkəçiliyindən xilas olmağın zamanı gəlib çatmışdı. Elə bu dövrdə Washington dərin təhlillərdən sonra bu qərara gəlir ki, artıq Britaniya müstəmləkəçiliyinə bir yol getmək mümkün deyil. Onlarla bu bir dövlətdə, bir hakimiyyət altında yaşamaq mümkün deyil. Ona görə də özünün azadlıq ordusu deyilən orduya baş komandan vəzifəsini öhdəsinə götürməyi Kongresə, Kontinental Kongresə bildirilir. Kongres George Washington'un bu vətənpərvər təklifini çox məmnuniyyətlə qəbul etdi və onu yekdil səslə azadlıq ordusuna baş komandan təyin elədilər. Lakin bu dövrdə vəziyyət həddindən çox ağır idi. Birincisi, ordu nizami ordu deyildi. Mühafizə dəstələrindən, koloniyalar mühafizə dəstələrindən gətirilmiş insanlar, özləri könüllü gəlmiş insanlar idi və azadlıq oğulları cəmiyyətinin üzvləri idi və həvəskarlar, özü vətənpərvər həvəskarlar özləri bu döyüşə qoşulmuşdular. George Washington'un qarşısında çətin bir vəzifə dururdu. Demək, müasir döyüş səviyyəsinə ordunu gətirmək və bundan əlavə ordunun silahlandırılması, qeydirilməsi, intizama gətirilməsi, vahid bir komandanlıq altında birləşdirilməsi və əskər döyüş əhval ruhiyyəsinin yaradılması problemləri dururdu. Böyük istedada malik və enerjiləli George Washington bu vəzifənin öhdəsindən qısa bir müddətdə gələ bildi. Çünki onun şəxsiyyətinə, onun insanlarla davranışına, insanlar tərəfindən, döyüşçülər tərəfindən böyük maraq, rəğbət və hörmət var idi. Ona görə də ordu tez bir zamanda yaradıla bildi. Lakin ikinci bir çətinlik də var idi. Bu ikinci çətinlik ondan ibarət idi ki, yerli əhali iki hissəyə bölünmüşdü. Bir hissəsi loyalistlər deyilən zümrə, o təbəqə. Onlar Britaniya müstəmləkəçiliyində qalmaq, Britaniya krallığın hakimiyyəti altında elə yaşamaq, bir qismi isə bilindiyi kimi azadxahlar və Amerika uğrunda döyüşə qalxmış insanlar idi. George Washington döyüşlərini iki cəbhədə aparmaq məcburiyyətində qaldı. Ona görə də elə birinci döyüşlərdəcə ona Kongres tərəfindən də icazə verildi. Əlbəttə, Kontinental Kongresdən gedir söhbət, yerli qanunverici orqanından icazə verildi və o loyalistləri demək olar ki, Filadelfiyada, Bostonda və ölkənin bəzi yerlərində vurub tamamilə dağıtdı və o şəhərlərdən, əyalətlərdən kənarlaşdırdı və onların mülkiyyətini, varidatını, ordunun yaşadılması və təsis edilməsi, möhkəmləndirilməsi üçün onların sərmayələrindən istifadə edildi. Və bu kampaniya 1775-76-cı illərdə böyük nailiyyətlər qazandı. Artıq Britaniya müstəmləkəçilərinin qarşısında nizami bir ordu, qoşun, böyük bir sərkərdə və əsas müqavimət sayılan bir qüvvə dururdu. Bu, Washington idi. Kongres George Washington'un bu vətənpərvər təklifini çox məmnuniyyətlə qəbul etdi və onu yekdil səslə azadlıq ordusuna baş komandan təyin elədilər. Lakin bu dövrdə vəziyyət həddindən çox ağır idi. Birincisi,
ordu nizami ordu deyildi. Mühafizə dəstələrindən, koloniyalar mühafizə dəstələrindən gətirilmiş insanlar, özləri könüllü gəlmiş insanlar idi və azadlıq oğulları cəmiyyətinin üzvləri idi və həvəskarlar, özü vətənpərvər həvəskarlar özləri bu döyüşə qoşulmuşdular. George Washingtonun qarşısında çətin bir vəzifə dururdu. Demək, müasir döyüş səviyyəsinə ordunu gətirmək və bundan əlavə ordunun silahlandırılması, geydirilməsi, intizama gətirilməsi, vahid bir komandanlıq altında birləşdirilməsi və əskər döyüş əhval ruhiyyəsinin yaradılması problemləri dururdu. Böyük istedada malik və enerjiləli George Washington bu vəzifənin öhdəsindən qısa bir müddətdə gələ bildi. Çünki onun şəxsiyyətinə, onun insanlarla davranışına, insanlar tərəfindən, döyüşçülər tərəfindən böyük maraq, rəğbət və hörmət var idi. Ona görə də ordu tez bir zamanda yaradıla bildi. Lakin ikinci bir çətinlik də var idi. Bu ikinci çətinlik ondan ibarət idi ki, yerli əhali iki hissəyə bölünmüşdü. Bir hissəsi loyalistlər deyilən zümrə, o təbəqə. Onlar Britaniya müstəmləkəçiliyində qalmaq, Britaniya krallığın hakimiyyəti altında elə yaşamaq. Bir qismi isə bilindiyi kimi azadxahlar və Amerika uğrunda döyüşə qalxmış insanlar idi. George Washington döyüşlərini iki cəbhədə aparmaq məcburiyyətində qaldı. Ona görə də elə birinci döyüşlərdəcə ona Konqres tərəfindən də icazə verildi. Əlbəttə, Kontinental Konqresdən gedir söhbət, yerli qanunverici orqanından icazə verildi və o loyalistləri demək olar ki, Filadelfiyada, Bostonda və ölkənin bəzi yerlərində vurub tamamilə dağıtdı və o şəhərlərdən, əyalətlərdən kənarlaşdırdı və onların mülkiyyətini, varidatını, ordunun yaşadılması və təsis edilməsi, möhkəmləndirilməsi üçün onların sərmayələrindən istifadə edildi. Və bu kampaniya 1775-76-cı illərdə böyük nailiyyətlər qazandı. Artıq Britaniya müstəmləkəçilərinin qarşısında nizami bir ordu, qoşun, böyük bir sərkərdə və əsas müqavimət sayılan bir qüvvə dururdu. Bu, Washington idi. Yerli azadlıq ordusunun qələbələrini, nailiyyətlərini görən Britaniya müstəmləkəçiləri və George Washington şəxsiyyətinin artıq bir simvola, azadlıq simvoluna çevrildiyini dərk edən Britaniya müstəmləkəçiləri artıq ciddi düşünməli olurlar. Ona görə də ölkənin ərazisində qətillər, hücumlar, rəhimsizcəsinə yerli əhaliyə qarşı zülmlər artırılmağa başlayır və 1776-cı ildə General William Hoyn rəhbəri ilə Staten Island adalarına 32 min nəfərlik bir ordu çıxarılır. Və elə bu vaxt yerli qanunvericilik orqanları, Konqres yığılaraq artıq azadlıq bəyannaməsi qəbul edirlər. Bu azadlıq bəyannaməsi Amerika, müasir Amerika devlətinin yaradılmasının himnini təşkil edirdi. Azadlıq bəyannaməsində deyilirdi ki, Britaniya müstəmləkəçiliyi insan hüquqlarını çox qəddarcasına tapdaladığı üçün insanın xoşbəxt olmağını, bütün bərabər doğulmuş insanların xoşbəxt olmasını, yaşamaq arzusunu və gələcək ümidlərini tamamilə məhv etdiyi üçün Amerika koloniyaları, Amerika ərazisi Britaniya müstəmləkəçiliyindən açıq şəkildə ayrılmaq qərarına gəlmişdir. Bu yolda silahlı mübarizə ideyası da ortaya atılırdı. Lakin bu bəyannamənin bir çatmayan cəhəti də var idi. Söylədiyimiz kimi, hələ gənclik illərindən George Washington özü köləliyin və müstəmləkəçiliyin əksinə olan bir insan idi, bir sivil, düşüncəli, azadlıq sevən bir insan idi. Lakin bəyannamədə yenə də müstəmləkəçiliyin ləğv olunması məsələsi ortaya atılsa da, quldarlığın, hüquqsuzluğun ləğv olunması məsələsi yenə də unudulurdu, yenə də saxlanılırdı. Belə bir vaxtda 32 minlik qoşun Bostona dənizdən
güclü hücuma başladılar. Dəniz limanından, dəniz gəmilərindən limana, bütün şəhərə top atəşi, top mərmiləri yağdırılır. Quru hissədən isə qoşunlar hərəkət edilir. Bostonda böyük bir qətliam, qırğın, müharibə şiddətli bir şəkildə getdiyi bir vaxtda Washington, George Washington anlayır ki, artıq bu qüvvələrlə azadlıq ordusunun qüvvələri bərabər deyil. Ona görə də öz sağ qalmış qoşunlarını, dəstələrini, əsgəri ordunu qorumaq məqsədi ilə toplayaraq cənub ərazisinə çəkilməyə məcbur olur ölkənin. Bu vaxt Konqres, o vaxt Konqres artıq İngilislər tərəfindən, yəni Britaniyalar tərəfindən tutulduğu üçün artıq Konqres köçüb Baltimore şəhərində yerləşirdi. Burada gizli şəkildə bir qərar qəbul elədilər və bu qərarı Vaşinqtona çatdırdılar ki, nəyin bahasına olursa olsun, heç olmasa New York'u Britaniyalılardan mühafizə eləmək, saxlamaq lazımdır, vermək lazımdır. Və ona görə də ona əlavə diktator səlahiyyətinə qədər verdilər. Artıq ordu tamlığı ilə həm nizami döyüş qabiliyyətinin artırılması, həm ordunun komandanlıq edilməsi, həm ərzaqla, demək olar ki, ordu tamamilə George Washington'un səlahiyyətinə verildi və onun öhdəsinə düşdü. Yəni, bu da onun vəziyyətini bir qədər də ağırlaşdırdı. George Washington'un fikri ordunu mühafizə etmək idi, gələcək qələbələrin naminə. Britaniya ordusu isə onun fikirlərinə müəyyən qədər bələd olduğu üçün cənubla şimar arasını Saratoga'da bir sərhəd qoşunları, mühafizə dəstələri düzmüşdülər. Onlar məqsədləri George Washington'u cənubdan və şimaldan sıxaraq bir dəfəlik onun ordusunu məhv etmək idi. Şimali Amerikada İngiltərənin koloniyalarının birləşərək özlərini müstəqil dövlət elan etmələri İngiltərənin xarici siyasətdə olan maraqlarına ciddi zərbə vurdu. Yeni yaranan dövlətlə mübarizə aparmaq məqsədi ilə qısa bir zamanda İngiltərədən qoşunlar toplandı. İngilislərin üstünlüyü xüsusilə özünü dəniz donanmalarında göstərirdi. 1776-cı ildə Vaşinqtonun ordusu Bostonu azad edir. Lakin İngilislər Nyu-York ələ keçirirlər. Tərəflər arasında ilk həlledici döyüş 1777-ci ildə Saratoga kəndi yaxınlığında baş verən Saratoga döyüşüdür. Üsyançılar döyüşdə İngilisləri məğlub edirlər. Və bu qələbə onların gücünü daha da artıraraq Fransa və İspaniyanın müharibəyə qoşulmasına təkan verdi. Konqres Fransa və İspaniyanı müharibəyə cəlb etmək üçün Benjamin Franklini Avropaya göndərdi. Franklinin diplomatik səyləri nəticəsində həmin dövlətlərlə müqavilə imzalandı. Fransa və İspaniyanın müharibəyə girməsi İngilislərin vəziyyətini çətinləşdirdi. Saratoga məğlubiyyətindən sonra İngilislər hərbi əməliyyatı cənuba keçirdilər. 1781-ci ilin oktyabrında George Washington'un orduları İngilisləri Yorktown ətrafında mühasirəyə alaraq onları təslim olmağa məcbur etdi. Bir il sonra İngiltərə müharibəni dayandırdı və sülh danışıqlarına başladı. 1783-cü il sentyabrın 3-də Versalda sülh müqaviləsi imzalandı. İngiltərə Amerika Birləşmiş Ştatlarının müstəqilliyini tanıdı. Alleghen dağlarından Mississippi çayına qədər olan ərazi ABŞ-ın sərhədlərinə daxil edildi. Ölkədə hakimiyyəti möhkəmləndirmək üçün güclü mərkəz yaradıldı. Ölkə ərazisində Britaniya təzyiqi, Britaniya müstəmləkəçiliyi ləğv edildikdən və loyalistlər deyilən qüvvənin də tamamilə kənarlaşdırıldıqdan sonra artıq ölkədə bir devlətçilik ənənəsinin yaranması meyli və istəyi güclənirdi. Belə bir vaxtda orduda zabitlər qiyam qaldırdılar. Qiyamın şərtləri bundan ibarətdi. Zabitlər elə bilirdilər ki, Konqres artıq onlara düşəcək muzdu, maaşı verməyəcək və ona görə də təklif eləyirdilər ki,
George Washington'a diktator, kral rütbəsi, kral səlahiyyətləri verilsin və seçilsin. Belə bir vəziyyətdə George Washington yenə demokratik fikirliliyini və devlətçilik meylində olduğunu ispat edərək ordu qarşısında, zabitlər qarşısında müraciətlə çıxış elədi və onları Konqresə tabi olmağa çağırdı. Bütün prezidentliyi dövründə George Washington çalışırdı ki, ölkədə qanunvericilik, qanuna tabiçilik və özü başda olmaqla bütün vətəndaşlar bu yolda qanuna itaət edib ona tabi olsunlar. Ona görə də o prezidentliyi dövründə öz prezident veto qoymaq hüququndan çox nadir hallarda istifadə edirdi. O çalışırdı ki, dövlət, prezident özü yəni, Konqreslə birgə ölkənin xeyrinə, ölkənin gələcəyi naminə birgə fəaliyyət göstərə bilsinlər. Və George Washington eyni zamanda beynəlxalq hüquqda da öz təsirini göstərməyə çalışırdı. O çalışırdı ki, Amerika imkan daxilində bacardığı qədər Avropa işlərinə qarışmasın və onlarla bərabər hüquqlu ticarət və mədəni əlaqələr qurulsun. Lakin daxili işlərə təsir baxımından George Washington çalışırdı ki, Amerika bütün öz diqqətini, gücünü onun öz daxilinə yönəltsin və Amerikanın daxilən tərəqqisinə nail olsun. Bax, belə bir demokratik fikirli insanı Amerika bütün kongresmenləri və bütün Amerika əhalisi, ştatlar ikinci dəfə özü razı olmasa da prezident seçilmək məcburiyyətində qoydular. O ikinci dəfə Amerika prezidenti 92-ci ildə ikinci dəfə prezident seçilməyə razılıq verdi. Bu dövrdə onun əsas fikri, əsas diqqəti Amerika dövlətinin xarici ölkələrlə əlaqələrini demokratik, bərabər hüquqlu və daxili işlərinə qarışmamaq prinsipləri əsasında qurmaq və icra edici orqanların qanunverici orqanlar qarşısında hesabat verməsi və məsuliyyət daşıması məsələsini qabarıq şəkildə meydana çıxartdı. Lakin bugünün gözü ilə baxsaq, Amerikanın ilk demokratik fikirli insan olan Washingtonun bu fikirləri Amerika dövlətinin bugünkü siyasətində olduğu kimi saxlanılmamışdır. İkinci prezidentliyi vaxtı o ölkənin daxili quruculuq, tərəqqi yolunu tutur və dəfələrlə Konqresə Amerika Milli Elmlər Akademiyasının yaradılması məsələsini qaldırır və çox təəssüf ki, Konqres onun bu fikrini qəbul etmir və ölkənin bütün ərazisini eyni səviyyədə idarə eləmək üçün mərkəzdə cənubla şimalın orta hissəsində yeni mərkəzin Georgetown indiki Washington şəhərinin tikintisinə başlamaq məsələsini ortaya atır və özünün nəzarəti ilə, özünün hər gündəlik qayğısı və nəzarəti ilə Georgetown şəhəri Amerika tarixində ilk planlar əsasında, plan əsasında qurulmuş şəhər kimi Ağ Evdə daxil olmaqla inşa edilməyə başlayır. George Washington'un idarə etmədə xüsusi özünün fikirləri var idi. O bütün vaxtı, bütün gəncliyindən başlayaraq vaxtı insan hüquqlarının uğrunda vuruşurdu. Qullarlığın ləğv edilməsi, koloniyaların azadlığa çıxması və ümumiyyətlə insanların bərabər olması fikri, irqi məsələlərdə fərqlərin aradan götürülməsi, müxtəlif demokratik insanpərvər fikirləri onun əsas yer tutdu. Lakin idarə etmədə o daxili vətəndaşlarla, əyalətlərlə idarə etməyə, o hərbi gücdən istifadə etməyə üstünlük verirdi. Belə ki, 93-cü ildə Konqres destilə edilmiş spirt haqqında bir qərar verdi. Bu, Amerika tarixinə spirt əhvalatı adı ilə düşmüş bir qərardır. Demək, onda ləğv etmə, destil edilmiş spiritin istehsalının dayandırılması, demək, əyalətlərdə
etirazlara, çıxışlara, münaqişələrə səbəb oldu və George Washington özü zabitlərdən ibarət bir dəstəklə həmin münaqişələri, üsyanları yatırmağa gedir və tez bir zamanda həmin üsyanlar yatırıldı və onların rəhbərləri haqqında da ölüm hökmü çıxarıldı. Kongres tərəfindən də, prezident tərəfindən də bu fikir qəbul edildi. Lakin onun insanlığa, insan hüquqlarına hörmətindən asıl olaraq, insanpərvərliyindən asıl olaraq bir müddətdən sonra o insanların ölüm hökmünü George Washington şəxsi qərarı ilə demək aradan götürdü, onları əfv etdi, bağışladı, yaşamalarına imkan verdi. Onun elədiyi hər bir hərəkət, hər bir əməl Amerika vətəndaşları tərəfindən ideal formada çox qəbul edilirdi və elə sanki qanun budur kimi olurdu. Üçüncü dəfə prezident seçkilərində əhalinin, kongresmenlərin ciddi cəhdlərinə baxmayaraq George Washington prezident seçilməkdən imtina elədi. Çünki o bu hərəkəti ilə də demokratiyanın inkişafına təkan vermək istəyir. Hələ prezident olduğu vaxtı bir çox qanunları qəbul eləmişdi. Avropa devletlərinin daxili işlərinə neytrallıq haqqında bəyannamə qəbul elətdirmişdi Kongresə. Dünya əlaqələri haqqında qanunlar və insan hüquqları, Amerika vətəndaşlarının hüquqları və Amerika vətəndaşlarının öz hüquqlarını bilərəkdən devlət işində iştirak etmələrini. Bütün bu böyük əməlləri o istəyirdi ki, daha da demokratik şəkildə insanların inamı nəticəsində inkişaf etsin. Və onun bu fikri, iki dəfədən artıq prezident seçilmə fikri bugün də Amerika tarixində Roosevelt'dən, Roosevelt devrindən başqa qalan vaxtlarda yazılmamış bir qanun kimi, George Washington qanunu kimi həyata keçirilir. George Washington ümumiyyətlə siyasətdə, idarəçilikdə hər şeyə diqqət yetirən və onu qanunlar əsasında, demokratik şəkildə həyata keçirtməyə çalışan bir insan idi. O, partiyaların dövlət daxilində, cəmiyyətdə dağıdıcı niyyətlərini, mövqələrini bilərək çalışırdı ki, həmişə onların hərəkətini, fəaliyyətini ön plana çəkməsin, kongres və insanların mənəvi, dini inançlarından istifadə edilərək, yəni insanlar mənən, saf olaraq, bütövlükdə, bütün hamı, hansı partiyanın üzvü oldu, olmadığı şəkilində cəmiyyətdə öz fəaliyyətini davam elətdirsin. Və 1796-cı ildə George Washingtonun böyük əməllərinə və Amerika xalqına və Amerika devlətinin yaradıcısı kimi göstərdiyi xidmətlərinə görə ona millət, millətin, vətənin atası adı verildi. George Washington prezidentlikdən istifa verməsinə baxmayaraq daim Amerikada demokratiyanın inkişafı, devlətçiliyin daxili mərkəzi devlətçiliyin möhkəmlənməsinin qayğısına qalırdı və çalışırdı ki, tamamilə siyasi həyatdan kənarda qalmasın və öz təsirini, öz köməyini devlətə göstərə bilsin. Maraqlı bir faktdır, 1798-ci ildə o prezident deyildi artıq, kənarda öz malikanəsində yaşayırdı. Əlbəttə, devlət işlərinə məşğul olurdu və ona ilk dəfə prezident seçiləndə kəsilmiş 25 min dollarlıq vəsaiti də bir müddət almasa da sonra alırdı və siyasi fəaliyyətini fərdi şəkildə davam elətdirirdi. Belə bir vaxtda Fransa ilə Amerikanın arasında münasibətlər çox kəskin bir xarakter aldı. Belə bir vaxtda ölkədə ordunu, orduda ruh yüksəkliyi qaldırmaq üçün, ordunu səfərbər eləmək üçün və əvvəlki dəstxəttin yaşadığını göstərmək üçün prezident John Adams onu, George Washingtonu simvolik olaraq ordunun baş komandanı təyin elədi və bu da orduda böyük ruh yüksəkliyi, döyüşkən əhval ruhiyə yaratdı. Yəni, demək, məqsədimiz odur ki, Washington Amerika xalqı üçün
Amerikanlar üçün ideal bir insan və bir bənzərişi olmayan bir nümunə idi. O, öz fərdi həyatını, fərdi təsərrüfatında davam elətdirirdi. 99-cu ilin 13 dekabrında at belində öz bütün torpaq ərazilərini gəzdikdən sonra yağışa qara düşür, möhkəm islanır və axşam evə gələndən sonra xidmətçilərin təzyiqinə, nə qədər xahişinə baxmayaraq o paltarını dəyişmədən şam yeməyinə oturur. Və gecə onun həmin o islanmış paltarın təsirindən və bunun istilik başlayır və həkimlər nə qədər çalışsalarsa onun xəstəliyinin qarşısını ala bilmirlər. Adicə sükam, boğaz ağrısı və qızdırma, hərarət get-gedə artmağa, həkimlər artmağa başlayır. Həkimlər heç cür bunun qarşısını saxlaya bilmirlər. George Washington həddindən çox düşüncəli, varlı bir şəxsiyyət olduğu üçün həyat yoldaşını çağırır və özünün həyatda tamamilə həyata keçirə bilmədiyi işlərdən bir neçəsini ondan xahiş edir. Onlardan da ən yadda qalanı, maraqlısı bu idi ki, o deyir ki, mən dəfələrlə təklif eləməyimə baxmayaraq quldarlıq hüququ ləğv edilmədi. Mən xahiş edirəm, mən öləndən sonra mənim vəsiyyətim kimi mənim bütün qullarımı azad eləyərsən, bütün qulluqçularımı azad eləyərsən və bununla da mənə xalqımın və sənin sədaqətini isbat eləmiş olacaqsan. O vaxt sənə heç eləməzlər. O öləndən sonra 15-i günü George Washington dünyasını dəyişir və onun həyat yoldaşı bütün xidmətçiləri, qulları azad eləyir və onun dedi ki, amma maraqlı bir cəhət bundan ibarətdir ki, bütün onun əl yazmalarını 3 məktubundan başqa həyat yoldaşı yandırır. Bu vaxtda məxəzlərdə məlumat yoxdur ki, bunu George Washington özü mü xahiş eləyir, yoxsa yoldaşı mı bunu belə eləyir. George Washington Amerika xalqının diqqətində, həyatında, bugün də olduğu kimi yaşayır. 1888-ci ildə George Washingtonun şərəfinə 150 metrlik abidə ucaldılır mərkəzdə. Təsəvvür eləmək olar ki, bu xalqın öz ilk prezidentinə olan, ölümündən sonra olan nə boyda yüksək məhəbbəti və münasibətidir. Və Amerika dövlətinin, Amerika Birləşmiş Ştatlarının dövlətinin yaradılmasının 200 illik yubileyində yenidən George Washington gündəmə, danışığa, münasibətə diqqətə gəlir və ona ordu generalı, fəxri olaraq ordu generalı ləqəbi verilir. Ona görə Amerika xalqı, Amerika dövləti, Amerika Birləşmiş Ştatları yaşadıqca və 230 il əvvəl bu dövlətin himini qoymuş, bu dövləti yaratmış ilk prezident, ilk insan, zəhmətkeş insan, intellektual insan, təfəkkür sahibi George Washington Amerika xalqının həyatında, fikirlərində, arzularında yaşayır və ehtiramla yad edilir. George Washington Amerika xalqının qəlbində, diqqətində necə qalıbdır fikrini bilmək üçün dəfn komissiyasının sədri dəfn mərasimində General Lee'nin bir çıxışını yada salmaq kifayətdir. O deyirdi, George Washington Amerikanlar arasında birinci döyüşçü idi. George Washington Amerikanlar arasında birinci sürüsevər idi. O deyirdi, George Washington Amerikanların qəlbində birinci yerdə durur. 1888-ci ildə onun şərəfinə 150 metrlik bir abidə ucaldıldı. Azadlıq bəyannaməsinin, istiqlal bəyannaməsinin 200 illiyi, yəni Amerika dövlətinin, Amerika Birləşmiş Ştatları dövlətinin yaradılmasının 200 illiyi yubileyində ona fəxri olaraq yenə bütün söhbətlər, bütün danışıqlar, bütün siyasi təhlillər George Washingtondan olduğu üçün ona fəxri general, ordu generalı rütbəsi verildi. Dünya siyasətində George Washingtonun xüsusi bir yeri var. O, siyasətçilər arasında ilk azadlıq sevər, bütün insanların bərabərlik fikirliyini yayan, Britaniya müstəmləkəsini ölkədən götürən,
Amerika Azadlıq Ordusunu təşkil eləyən, Amerika Konstitusiyasını yazan və Amerikanın ilk prezidenti kimi əbədi olaraq Amerika tarixində yaşayacaq.